Dostlar, hamıya salam. Sizinle bugün kimdi? Nano Lasamer'di. Görün sizin için necə stol hazırlamışam. Daha doğrusu mama hazırlayıb. Burada şaurmamız, mama özü hazırlayıb. Kartof fri. Burada doğamız, acılı biberimiz, xiyarımız, sosumuz ve burada salatımız. Xiyar, pomidor ve günə baxan yağıdır burada. Gəlin bir dənə şəkil də çəkdirək. Ay, все. Mən buna başlamaq istəyirəm. Eynəyimi dəyişmədim. Ay, məndən küsməyin ha, deməyin ki, bu eynək pisdirəm nə? Bu mənim ev eynəyimdir. Neysə, qalsın ucu. Belə çəkdirdik, belə çəkdirək. Mənim mamamın şaurmasından qoqqu. Çok dadlıdır. Mən çox acam. Bu enerjide qaldım. Evdə öyrəşmişəm özümü belə görməyə, amma məndən şaurma istəyirdiniz. Deyirdi şaurma çək. Dedim yanında salatı da olsun da. Üzümümüz de var. Bugünlərə nə haqda danışmaq istəyirdim. Instagramda mənə sual verirlər. Necə acam ki, başlaya bilmirəm. Sos da yaman acılıdır. Deməli, məndən soruşublar, qan qrupum nədir? Bir dənə qan qrupum haqqında danışmamışdım, onu da danışacağım. Bilmirəm, nə etmək istəyirsiniz məndən ki, qan qrupumu soruşursunuz. Amma qan qrupum müsbət 2-də və acıyacam. Bir dənə də sual veriblər. Xarakteriniz haqqında da video ilə cavab versəniz sevinərəm, sevilirsiniz. Çox sağ ol əzizim, minnətdaram sənə suala görə. Mən də sizi çox istəyirəm. İnanıram ki, baxarsınız. YouTube'da. Mənim xasiyyətim asant xasiyyət deyil. Yalandan burada deməyəcəm. Mən məyəyəm. Məndən yoxdur. Xasiyyətim gül çiçəyi. Çətin xasiyyətə sahibəm. Çox tərs insanım, çox. Beynimə nəysə vurmuşamsa, все. Ya o olacaq, ya o olacaq. Məndə heç başqa fikir də yoxdur ağlımda. Amma ki, tərs olmağıma baxmayaraq, məsəl üçün, özümü bilirəm harada necə aparam. Heç vaxt qonaqlıqda və yaxud da harada öz tərsliyimi falan göstərmərəm. Əgər ailəmizdən əlavə insanlar varsa,
Onlar qədər sonra deyərəm. Məsəl üçün nədən mamayla razı deyildim. Nənəmlə. Və yaxud da sadəcə öz fikrimi onda söyləyərəm. Stolda heç vaxt elə şey etmərəm. Xasiyyətimdə o var ki, özümə hansısa bir məqsəd qoymuşamsa, istəyir kəssin məni, mən onu eləyəcəm. Eyni zamanda çox yumuşaq insanım. Əvvəl daha çox eləydim. Yanımda biraz ağlar, vəsə. Nə lazımdır? Eləyək. Nə lazımdır? Düzəldək. Dəki düzəl. Əvvəl lap beləydim, ya. Mama mənə çox danlayırdı buna görə. Əli açığam. Əvvəllər tanımadığım insanlara da eləydim. İndi ancaq ailəmə. İki yüzlü deyiləm. Belə insanlardan da zəhləm gedir. Heç vaxt ikili rol oynamıram. Siz özünüz də görürsünüz ki, nə başımda, o dilimdə. Və beləyəm. İnsanların çoxları düşünür, sonra deyir. Mənim beynimə fikir düşən kimi, mən onu deyirəm. Əvvəl çox saf idim, saf insan idim. Hamıya inanırdım. İndi elə şey yoxdur. Hardasa sərt cavab verə bilərəm. O da var. Amma ancaq sevdiyim insanlara. Tanımadığım və yaxud da az tanıdığım insanlara elə etmərəm. Çünki psixoloqlar necə deyir? Əziyyət çəkən həmişə ailə olur. Yəni çünki həmişə yanınızda həmən insanlar olur. Sevdiyiniz insanlar odur. İnsanlar da sevdiyi insanları incitməyi çox sevir. Mən nəyisə gizlətməyi sevmirəm. Ona görə görürsünüz, açıq deyirəm hamısına. Yumoru çox sevirəm. Deyib gülməyi çox sevirəm. Amma tanıdığım bir kampanya olanda. Əgər o kampaniyanı tanımıramsa, kampanyanın ən sakit adamı mən olacağım. Ucuda oturan, susan mən olacağım. Əgər mən sizə güvənirəmsə artıq, deyib, gülən, əylənən məni görəcəksiniz. Əgər bunu görmüşsünüzsə, deməli mən sizi tanımıram və yaxud da sizə güvənmirəm. Rahat ola bilmirəm sizlə. Xasiyyətim belədir.
İnandım ki az da olsa məni tanıdınız. Bilmem. Sadə insanam. Korona taxmıram heç vaxt. Yəni nə olursa olsun, kim olursa qabağımda olsun. Alçaltmağı sevmirəm. Kiməsə boyun əyməyi heç vaxt. Yəni onu məndən görə bilmərsiniz. Mənim məsajım İşdə və yaxud da hardasa desələr boyun əy, ya da ki vəsə üçün gedəcəksən, çıxacaqsan və yaxud da vəsə mən gedərəm. Hər şeydə elədi, yəni prosto da misal üçün dedim. Çoxları indi deyə bilər ki, biz də belə idi, yəni güya biz alçalırıq. Amma əminliklə deyə bilərəm ki, mən çox insan görmüşəm ki, onlar alçalıblar kimisə qabağında. Nə qədər görmüşəm. Onlar da həmişə deyiblər biz heç vaxt. Yəni ona görə heç vaxt, amma yüzlərcə yəni belə olub. Heç bir dəfə də yox, məsələn. Mənə bəzən deyiblər, yəni moment olmasa və yaxud da belə moment olsa, məcbur olsan, yox. İstir kimə görə olsun, fərqi yoxdur. Ən yaxın mənə mamadır, mamaya görə belə yox. Yəni kiminsə qabağında nəsə, yox. Haysiyyətim belədir. Əgər mən nəyəsə yox dedimsə, bu deməli yoxdur. Sən istəyir 100 dəfə çevir, mən bunu dəyişdirməyəcəm. Amma həmişə kiminsə yanında podдержка olaram, həmişə dəstək olaram. Yəni elə insanam. Burası o cəhətdən ki, kiminsə yanında alçalmaq və yaxud da yox, məni deyil. Mən hər gün mənim işimlə əlavə bir şey deyilirsə, mən bir dəfə deyərəm, yenə eləmərəm. 2 dəfə deyərəm, yenə eləmərəm, amma deyərəm. 3-cü dəfə. Çünki mən istifadə eləyən insanları sevmirəm. Konkret səni elə görəndə və yaxud da işçiləri belə görəndə. Mən dürüstəm. Yəni mən nə deyilibsəm, həmişə onu eləyərəm. İşimdən artıq yox. Mənim yəni vəzifəm nədir o? Amma insanlar hansılar ki yaxşılıqdan yəni istifadə edir ki, sən şey yerinə yetirsən vaxtında, elə insanlarda zəhləm gedir. Baxın beləyəm. Üstünə 105 qoymadan, yəni açıq, ən azından biraz məni tanıyasınız. Əlbəttə hər tərəfli yəni başa sala bilmədim. O yəqin ki hansı bir qıraqdan insan yəni mənim haqqımda desə gözəl olar. Mənim yanımda düzgün olsan, yəni mən başqa işini istəməm. Mənim qabağımda düz ol. Yəni yalancı olma, göpçü olma, belə sözün əsr mənasında. Heç başqa söz də seçməyəcəm. Və mən həyatında varam. De ki, mən bir dənə göp görüm. Fərqi yoxdur, balaca, böyük. Sağ ol. Yaxşı yol. Və yaxud da başa düşəcəm ki, bu insana inam, güvən yoxdur. Belə iyrənc xasiyyəti var. İnanıram ki, yəni gözümüz məndən düşmədi. Yəni doğrudan da necə var deyirəm. Mən yalana nə deyim öz haqqımda? Çox dadlı deyəm. Mən qara üzümü sevmirəm, yaşıl sevirəm, amma bu çox dadlıdır. Uşaqlar, inanıram ki, bu dəfə mukbangı bəyəndiniz. Böyük like'lar gözləyirəm sizdən. Gözəl rəylər gözləyirəm, çünki rəylərinizə cavab verəcəm. Şarma biraz qaldı, özünüzdə gördünüz, böyüdü. Mən uca
burada salat qutardı. Yəni kartof fri biraz qaldı. Mən ucu dözə bilmirəm. Yəni üzürsən. Dolğa da bitdi. Dolğanı içdim. Sabaha da ya o biri günə də özünüz də bilirsiniz ki, sabah inşallah yeni video çıxacaq. Əgər köynə videoma baxmazsınızsa, bura basıb köynə videoma baxırsınız. Bura logo olacaq. Logoya basıb takip ata bilərsiniz. Yenə də deyirəm, sabaha da ya o biri günə də öpdüm sizə istərəm.